Respublikada keçirilən sərgilərdə yüksək nailiyyətləri ilə seçilən Astara və Lerik dağlarında əldə olunan 100% təbii bal əldə etmək istəyirsinizsə, o zaman Arıçı Vidadi ilə əlaqə saxlayın. 051 546 39 39. Britaniya ştammı ildırım varı sürətlə özünü göstərə bilər. Oxu24.com xəbər verir ki, bunu AR24-ün gündəm verilişini açıqlamasında həkim Fərəh Vahabova deyib. O bildirib ki, bu ştam virusun bədəndə olan təsirlərini gücləndirib. Bu ştam virusun yoluxuculuq məsafəsini də qısaldıb. Britaniya ştamına yoluxan şəxslərin daha az müddətdə qızdırması qalxa və öskürməyə başlaya bilər. Bundan başqa onun əlavə təsirləri də var. Məsələn, bədəndə səpkilər, silikli qışalarda ümumi bədəndə daha qabarıq olan dəyişikliklər baş verə bilər. Lakin bu, o demək deyil ki, koronavirus mutasiyaya uğrayaraq daha güclənir. Bir çox hallarda mutasiyadan sonra o güclü olsa da, bəzi vaxtlarda daha yumşaq olur. İllər keçdikcə bu virus bizə adi qrip kimi gələcək, deyə bildirilib. Qeyd edək ki, son günlərdə koronavirusa yoluxma sayısı artan qrafikada davam edir.